Rusiyada Kremlə yaxınlığı ilə bilinən bəzi siyasi ekspertlər Azərbaycan əleyhinə yeni çağırışlara başlayıblar. Rusiya Yaxın Şərq İnstitutunun prezidenti Yevgeni Satanovski və Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun Hərbi Siyasi Araşdırmalar Mərkəzinin sabiq aparıcı eksperti Mikhail Aleksandrov bu cəfəng ritorikada xüsusi fəallıqla seçilirlər. Onlar Azərbaycanın haqlı mövqeyinə qarşı çıxır, ermənipərəst münasibət sərgiləyir və ölkəmiz əleyhinə sərsəm bəyanatlar səsləndirirlər. Maraqlısı isə bu ekspertlərin məhz belə bir həssas dönəmdə hərəkətə keçməsidir. Bu Satanovskilərdir, Mikhail Aleksandrovlardır, Milonovlardır, nə bilim, Zatulinlərdir və s. Bunlar hamısı faktiki olaraq spoilerlərdir, yəni fikri əsas məsələlərdən yayındırıb ikinci dərəcəli məsələlərə yönəltməkdir, gündəmi özünə məxsus tərzdə dəyişməkdir ki, insanlara yeni problemlər təlqin edilsin və bildirilsin ki, güya Rusiyanın daxilində olan problemlər sonra kəskin çatışmazlıqlar, onlar ətraf dövlətlərin, digər xalqların, digər məmləkətlərin güya dağıdıcı mövqe ilə əlaqəlidir. Görünən odur ki, Rusiyanın Ukraynadakı müharibəyə başının qarışması ölkədə yeni Jirinovskilərin peyda olmasına gətirib çıxarıb. Onlar ermənilərdən aldıqları ianələr hesabına Azərbaycana qarşı yol verilməz ifadələr işlətməyə həvəsləniblər. Təbii ki, bu kimi açıqlamalar sadəcə ürək bulandırır. Onların həvəslərini qursaqlarına qoymaq üçünsə Azərbaycan kifayət qədər imkanlara malikdir. İstər Aleksandrov, istər Solovyov, istərsə də digər şəxslər uzun illərdir ki, Azərbaycan əleyhinə apardıqları təbliğatla və məhz Azərbaycan torpaqlarının vaxtilə işğal altında saxlanılması prosesinin dəstəklənməsi və gələcəkdə bu prosesin legitimləşdirilməsi üçün erməni diaspora ilə iş birliyində olduqları üçün bugün itirilən mövqelərindən geri çəkilmək istəmirlər. Nəticə itibarilə bu şəxslər öz agresiv siyasətlərini Azərbaycana qarşı davam etdirməkdədirlər. Əlbəttə ki, müttəfiq ölkəyə qarşı yol verilməz ifadələr işlətmək Rusiyanın özünə də sərf etmir. Çünki bu kimi çağırışlar Azərbaycanla münasibətlərə xələl gətirir. Bundan nəticə çıxarmaqda artıq zəruri öhdəlikdir. Öhdəliyə necə əməl etdikləri isə heç kimə sirr deyil.